Salam sabahınız xeyir olsun. Ekran qarşısında əyləşən bütün Touch Show tamaşaçılarına sevgi dolu uğurlu gün diləyirik. Bütün dünya müsəlmanlarının Ramazan bayramını təbrik edirik. Oruç tutanların Allah orucunu, dualarını qəbul etsin deyib bugünkü verilişimizə start veririk. Bugün də hər zaman olduğu kimi düşünürük ki, çox maraqlı bir mövzumuz olacaq. Ay tənbəllər, oyanın, bəlkə də hələ yatmışsınız, yatmaq vaxtı deyil. Bəzi insanlar var ki, düşünürlər ki, görəsən hansı işlə məşğul olaq, özümüzə nə sənət tapaq, papaqlarını qoyurlar qarşılarına, fikirləşə-fikirləşə dururlar ki, görəsən vaxt gəlib çatıb, mən nə iş görüm ki, aləmi dolandırım, başımı qatım, özümə bir gün güzaran yaradım, fikirləşməyə ehtiyac yoxdur. Yəni ki, addım atmaq lazımdır. Bugünkü bizim dəvət etdiyimiz qonaqlarımız nəinki bir sənətlə. Mən iki sənət bilirəm, bilmək olmaz, bəlkə başqa sənətlər də var ki, bugün tanış olacaq və sizi də belə deyək də həvəsləndirəcəyik ki, insan istəsə hər bir şeyə nail ola bilər, hər bir şeyi əldə edə bilər. Yetər ki, arzun, yetər ki, istəyin olsun, yetər ki, iradəli insan olasan, ruhdan düşməyəsən. Əgər sənin iradən varsa, bəhanə etməyin ki, müəyyən bir yaşım var. Tutaq ki, burada nə isə mənim işim gətirmədi. İşdən çıxdım, işim sarımadı. Belə deyək, xalq dilindən desək, mən nə edəcəm? Fikirləşməyə ehtiyac yoxdur. Doğrudan da siz istəsəz 40-50 yaşından sonra da bir sənət tapıb o sənətə yiyələnəsiz. Ancaq 40-50 yaşı niyə gözləyirsiniz ki? Elə vaxtında yiyələnmək lazımdır. Elə uşaqlıqdan yiyələnmək lazımdır. Ay valideynlər, uşaqlarınızı həvəsləndirin, uşaqlarınızı yönləndirin. Musiqiyə gedirlərsə, başqa bir işə əgər onların həvəsi varsa, onların arxalarında dayanın, onlara dəstək olun. Bəsdir, hə, bugün danışdım. Mən fikirləşirəm ki, hər kəs gözləyir ki, bitirsəydi, yəni keçərdik bizim qonaqlarımıza. Bir şeyi də vurğulayacağım ki, hər gün burada qonaqlarımızı dəvət edəndə qonaqlarımızda birinci fasilə arası bir az hardasa həyəcan hiss edirəm. Ancaq bugün o həyəcanı hiss eləmədim. Qonaqlarımızın üzünə bir ötəri nəzər saldım, baxdım, gördüm ki, bir az elə bir fikirlidirlər. Bilmirəm niyə. Yəni o həyəcanı, bəlkə də bu mənə elə gəldi, bir az sonra onu özümüz elə qonaqlarımızdan öyrənəcəyik, görək. Onların bu ifadələri mən düz oxumuşam, yoxsa yox. Siz də bizə qoşulmaq istəsəz, siz də bizə dəstək olmaq istəsəz, mövzumuza fikrinizi bildirmək istəsəz, hər zaman olduğu kimi 022-264-1212 nömrəsi aktiv və sizin ixtiyarınızdadır. Buyurub bizə qoşula bilərsiniz. Gənclər, sabahınız xeyir olsun. Necəsiz? Bugün bizim əlavə musiqiçi qonaqlarımız da var. Sizi hər kəs tanıdığına görə mən istəyirəm ki, musiqiçilərimizi təqdim edim. Ondan sonra isə yəqin ki, bugün elə qarışıq rəngarəng musiqilərimiz olacaq, hə? Bir sual verəcək, yox, qonaqlarımıza tanış olaq sonra. Deməli, sintezatorda Adil Məmmədov, xoş gördük Adil bəy, xoş gəlmişsiniz. Necə hiss edirsiniz özünüzü? Fərqli bir şeylər hiss edirsiniz, yoxsa adi bir gündür? Gözəldir, hələ bilmək olmaz, görək. Tək, məsəl üçün, bir sənətlə məşğul olsunuz, yoxsa sizin də başqa sənətiniz olub? Elə birinci sizdən öyrənək. Elə budur, hə, neçə yaşınızdan ifa edirsiniz? Mikrofonu zəhmət olmasa açın. 10 yaşınızdan məşğul. Ailədə var idi musiqi ilə məşğul olan kimsə? Bəli, bəli. Qardaşım var. Yol, siz böyüklərin tutumu yollar. Böyüklərin, babamız olub, aşıq olub deyildi. Hə, babanız aşıq olub, hə? Bəs aşıqlıqda necə, saz filan, belə? Az. Səs yoxdur, yoxsa saza həvəs yoxdur? Yox, həvəs var, musiqi həvəs var. Başqa hansısa bir sintezatordan başqa musiqi alətində ifa eləməyə bacarırsınız? Az da olsa, hə. Mən babam əgər aşıq olsaydı, indi çoxdan, məsəl üçün, bir sazı götürüb, bir sinəmə sıxıb onu ifa eləmişdim. Haradasa bir babamı yolundan getmişdim. Olur, belə arada bir olur. Elə bir sual da verəcəm, sonra keçəcəm qonaqlarımıza. Deməli, hələ sizdə musiqiçiləri də bitirməmişəm sonra. Bax, sənəti nəyə görə seçirsiniz? Məsəl üçün, orada qazancı fikirləşirsiniz, yoxsa arzu istəyinizi? Vallahi biz bu sənəti seçəndə o vaxt qazancı fikirləşmirdik, uşaq idik. Artıq həvəs var. Bəli, həvəs. O gözəldir. Çox sağ olun. Sağ olun. Zərb alətində Nağarada Vüsal Yolçuoğlu. Sabahınız xeyir olsun. Vüsal bəy, necəsiz? Çox sağ olun. Çox sağ olun, yaxşı. Siz necə bir elə Nağarada ifa eləyirsiniz? Yəni işiniz, sənətiniz, gücünüz budur, yoxsa başqa məsəl üçün təhsil almışsınız? Həm də musiqi məktəbində işləyirəm. Müəllimsiz? Bəli. Bir də bununla, elə uşaqlıqdan bu sənəti seçmişəm.
Mən ümumiyyətlə bütün musiqi alətlərini sevirəm. Uşaqlar artıq bilirlər ki, musiqiyə nə qədər böyük həvəsim var. Ancaq zərb alətindən ötürü eləyim gedir. Necə də? Əgər mən başlasam ifa eləməyə həvəskar kimi başlayacağım zərbdən. Amin söz vermişdi. Amin hələ də mənlə məşğul olmur. Çünki özünün başı o qədər qarışıqdır ki, öz işlərinə. Boş olanda da elə özü öz halında qulaqçığı taxacaq qulağına və uçacaq havalara. Söz verirsiniz mənə. Biraz ifa eləməyə bacarım. Sıfırdan deyiləm. Ürəyiniz hava bax istəsəz, buyurun. Hə, burada nağaranı səsləndirdiyim günlər olub, ha, belə götürəndə. Bir qonağımız da var, qarmonu burada da özü yoxdur. Hanı qarmon ifaçısı, o qarmon niyə orada qalıb? Bir az sonra gələcək Sənan İskəndəroğlu, yəni qoşulacaq bizə. Sənan bəy, xoş gördük, necəsiz? Gəlin, keçin, görək. Rəşid, sən əyləşə bilərsən. Sabahınız xeyir olsun. Ürəyiniz bizim yanımızdadır, yoxsa qarmonun yanında? Mikrofonu zəhmət olmasın. Hər ikisində, hə? Sənan bəy, siz necə? Başqa bir işlə məşğul olursunuz, başqa bir təhsiliniz, ixtisasınız var, yoxsa elə qarmon ifaçısınız? Elə birinci sənətimdə, elə ikinci sənətimdə mən musiqidir, müəllim işləyirəm, Dəlmət Orta Məktəbində, musiqi məktəbində. İkinci sənətlə, məsəl üçün, məşğul olmaq istəməzsiniz? Bəlkə də gələcəkdə olar, elə bir fikir yoxdur hələ ki. Bir insan əlində iki qarpız saxlaya bilər, bir əlində iki qarpız saxlaya bilər. Çətin olur elə şeylər. Niyə? İnsan istəsə, ondan 10 ədəd də qarpız saxlaya bilər. Burada nə var ki, istək lazımdır, istək. Ən azından cəhd eləmək lazımdır, hə, mətləb? Birini saxla, bəş saxlayarıq. Biz siz necə saxlayarıq? Biz birləşərik belə, tatşı o kollektivi birləşərik belə, qarpızların hamısını tutarıq. O da olar ki, biz çox-çox sənətlə məşğul ola bilərik. Sizə tutduğunuz sənətinizdə uğurlar arzu edirik, inşallah, yəni ki, necə deyərlər, mən düşünürəm ki, özünüzə baxan kimi görsənir ki, siz hələ bu yaşdan da sonra o qədər yaşınız yoxdur, bunu da deyim ki, istədiyiniz başqa bir sənətlə də məşğul ola bilərsiniz. Sizin ikinci sənətiniz olmadığına görə mən vaxt itirməyə ehtiyac yoxdur, mən belə düşünürəm. Keçim qonaqlarımıza görüm, qonaqlarımızda nə var, nə yox. Bugün qonaqlarımızı fərqli təqdim edəcəm. Necə fərqli təqdim edəcəm? Adları və soyadları qoy özləri haqqında özləri desinlər. Axı bugün iki sənətlə məşğul olan insanları dəvət etmişik. Mən desəm, əvvəldən mən düşünürəm ki, maraqsız ola bilər. Hə? Necə düşünürsünüz? Bu arada xoş gəlmişsiniz. Belə, qonaqlarımızın təqdim eləyək, sonra isə artıq onların fikirlərini alarıq. Firdovsi Məmmədov, sabahınız xeyir olsun. Firdovsi müəllim, tanış olaq sizinlə. Həkiməm. 40 ilə yaxındır ki, Gəncədə həkimliyə eləyirəm. Özüm Gəncədə doğulub böyümüşəm. Gəncəlisə, mən də gəncəliyəm. Yeri gəncəli, yerbazlıq eləyirik bizimdir burada. Yox, yerbazlıq eləməli, biz hər kimiz vətənimizi, xalqımızı sevən insanlar. Bəli, Azərbaycanın bütün bölgəsi bizim üçün əzizdir. Biz doğulub böyüdüyümüz üçün bura bizə daha doğma və əzizdir. Ona görə də biz buradan heç yerə getməmişik. Yəni, bizi başqa yerlərə də dəvət eləyiblər, filan eləyiblər, işə, başqa şeyə, amma getməmişik. Yəni, bu torpağa bağlı insanlarıq. Ona görə də elə burada qalıb işləmişəm. 40 ilə yaxındır həkimliyə eləyirəm bu Gəncə şəhərində. Bu sənətimdən də fəxr eləyirəm. Sizin bəxş sözünüzdə gətirirəm ki, bu sənətə zorla gəlməmişəm, başqa məqsəd üçün gəlməmişəm, sevərək gəlmişəm. Və bugün də sənətimi sevə-sevə işlədirəm. Və həmişə fəxr eləyirəm ki, bax, mən bu sənətin sahibiyəm. Qaldı bu şairlik məsələsinə şeir yazmaq, şairlik də biraz şey çıxır. Şeir yazmaq məsələsinə gələndə bu bilirsiniz, Allah vergisidir də, bu yəni heç bir insan istəsə şeir yaza bilməz, qarşısına məqsədə qoyum kimi. Yəni mən şairləri ümumiyyətlə yaradıcı adam hesab eləmirəm. Yaradıcı adamlar rəssamlardır, heykəltaraşlardır, dramaturqlardır, yazıçılardır. Şair isə yaradıcı adam deyil. Şair qısa bir müddətdə ilahi tərəfindən nəsə gəlir və onu qəlbində hallandırır və onu dəftərə köçürür. Yəni hələ yeryüzündə elə bir şair olmayıb ki, o geçsin, əlinə qələm dəftər alsın, bir küncə çəkilsin və yaxud bir səfalı bir yerə çıxsın ki, mən bu günləri mütləq şeir yazacağım, ömrümdə yaza bilməz. Şeir yazmaq istəyirəm. Şeir yazmaq istəyirəm. Bir gün qarşıma məqsəd qoymuşam ki, mən şeir yazım. Ömründə nə bunu yazan olmayıb, nə də gələcəkdə də yaza bilməyəcəklər. Çünki bu elə bir şeydir ki, bu səndən asıl olmayan şeydir. Bizim bütün şairlərimiz hamısı bu fikirdədir, mən belə fikirləşirəm ki, şairlər şeiri çox vaxtı adi təsadüflərdən yazırlar, yolla gedəndə, nə bilim, maşında gedəndə, hansısa bir şəraitdə, ay gedim, mən gözəl bir səfalı Gülşədə oturub təbiətə şeir yazacağım, tamamilə absurd bir fikirdir. O ilham pərisi deməli var, hə? İlham pərisi deməzdim mən buna, buna bütün şairlər ilham pərisi deyir, mən buna, bilirsiniz nə deyirəm, müəllimlər son vaxtlar subut eləyiblər ki, yer kürəsinin ətrafında
bir informasiya sahəsi var. Həmin informasiya sahəsindən hər bir insana, müəyyən talantlı insanlara informasiya daxil olur. Hətta ən böyük kəşfləri belə informasiya ilə qəbul ediblər. Bugün alimlər bu fikirdədir ki, heç kim özü heç nə kəşf eləməyib. Hamısı ilahi tərəfindən onlara diktə olunub və onlar onu həyata keçiriblər. Bax, mən belə bir şey. Çox sağ olun, Firdevsi həkim. Bizim sizi kimi qonaqlarımız nadir halda olur. Biz siz necə? Adətən qonaqları təqdim edirəm, ondan sonra keçirik mövzu ətrafında danışmağa. Nədənsə bizi maraqlandıran, olur ki, mövzudan çox uzaqlaşan vaxtlarımız da olur. Ancaq yenə də haradasa mövzumuza qayıdırıq, bir nəticəyə gəlirik. Bugün də siz həmin bizim seçilən qonaqlarımızdansınız ki, yerdə qalan qonaqlarımızı təqdim etməyə imkan vermirsiniz. Buyurun, buyurun. Çox gözəl, çox şaddır. Yəni, çox gözəl, şad olduq sizinlə tanış olmaq və sizin söhbətiniz bizim üçün çox maraqlıdır. Digər qonaqlarımızda, çünki mən də çox danışanam belə götürəndə. Yəni ki, mən artıq sizə o sualı vermişəm və ardıcıl olaraq suallar gələcək. Mən özümü də tanıyıram. Siz də maşallah olsun. O qədər sözləri muncuq kimi bir-birinin ətrafı kənarına düzürsüz ki, dalbadal. Yəni deyirəm, birdən qonaqlarımızı təqdim etməyə imkanımız qalmaz. Belə. Aygün Qasımova xoş gördük. Aygün xanım, necəsiz? Çox sağ olun. Yaxşıyam. Siz necəsiz? Əla, yüksək səviyyədə. Hər zaman olduğu kimi. Mən Gəncə Musiqi Kollecini bitirmişəm, sonra Gəncə Dövlət Universitetinə qəbul olmuşam musiqi üzrə. Peşəm musiqidir, ancaq özüm Gəncə Mədəniyyət və Turizm İdarəsində tarixi abidələr mühafizəçisi kimi çalışıram, artıq 12 ildir. Ay maşallah, heç sizin üzünüzə baxanda demək olmaz ki, 12 illik, məsəl üçün, iş təcrübəniz var belə götürəndə. İş bax görürsünüz deyirlər də, iş insanın cöfəridir, insanı cavan saxlayır. Əliyar Mütəllimoğlu, xoş gördük Əliyar, bizim əməkdaşımız. Necəsən? Sağ olun, təşəkkür edirəm. Bir salamlaş, sonra bir sirri açacağım, yəni özüm haqqımda. Yenə? Aha, sirr də deyil, belə də. Öncə bütün Azərbaycan xalqını müqəddəs ay münasibəti ilə, Ramazan ayı münasibəti ilə təbrik edirəm. Əlbəttə ki, müxtəlif peşə sahibləri bugün buradadır və onların hər birinin dediyi sözlər bizim üçün çox maraqlıdır. Həm mənim üçün, həm əlbəttə ki, bizim dediyimiz digər qonaqlar üçün. Diş texnikiyəm. Onu demək istəyirdim, mən də bugün bilmişəm ki, Əliyar Kəpəs TV-də montajçı işləyir, ancaq bugün bilmişəm ki, diş texnikidir. Elə yerində soruşdum ki, Əliyar, sən diş texnikisən, deyir, hə, bax görürsünüz. Və həqiqətən mən... Niyə qeyb sənətlə məşğul olmuşsan? Hə, bax o sualı mənə çox veriblər. Mən sənətimlə məşğul oluram. 2010-cu ildə, 2009-cu ildə, üzr istəyirəm, bu sahəni tam olaraq bitirmişəm. Və haradasa 2012-2013-cü illərdə sırf bunun tədrisi ilə məşğul olmuşam diş texnikliyinin. Haradasa 17-18 tələbəm var. Hazırda bu sahəni bitiriblər. Müxtəlif sahələrdə işləyirlər bu sahə çərçivəsində. Hansı sahə çərçivəsində? Sırf texniklik. Sırf diş texnikliyi. Bəli, texniklik sahəsində çalışırlar. Onlardan... Fikir verib, Əliyar doğrudan da mən çox üzr istəyirəm. O qədər məsuliyyətli bir işçidir ki, bunların hamısını necə bir araya gətirirsən, Əliyar? Çünki, yenə deyirəm, hər gün qarşılaşırıq, hər gün işdə görürəm, hələ bir tələbə də hazırlayırsan, hə? Bəli, mən əsasən iş saatlarına salmıram. Çünki məndə praktiki təhsil olduğuna görə, mən onu iş saatlarından kənar həyata keçirdirəm. Və mənim tələbələrim saatına, vaxtına baxmayaraq öyrənmək üçün hər zaman yanıma gələ bilirlər. Yəni onlar da nə vaxt ki gəlirlər, mən də vaxtımı onlardan əsirgəmirəm. Nə bilirəmsə, çalışıram onu onlara öyrədə bilim. Çox gözəl, onda elə səndən bugün çox şey maraqlanıb öyrənəcəyik ki, görək bu iki sənəti necə bir əlaqəsi yoxdur belə götürəndə. Necə bir araya gətirirsən və biz sən necə, adətən mən... Mənim öz fikrimdir ki, insan bir neçə sənətlə məşğul olanda onun içərisində ən sevdiyi sənət olur. Yəni, mənim də hər kəs bilir ki, ixtisasım başqadır, ancaq burada seçdiyim bir sənət var. Mənim bu seçdiyim sənət mənim üçün, yəni, biz siz necədir, mən fikirləşirəm ki, dəyişilməz bir sənətdir. Yəni, mən bu sənətdən sonra heç təsəvvür eləmirəm ki, hansı bir sənətlə əvəz eləyə bilərəm. Yəni, əvəzini tapa bilmirəm. Oturub fikirləşirəm. Deyirəm, vaxtı da ola bilər. Nə isə bir şey ola bilər, indi bilmək olmaz. Ancaq, yəni... Bundan sonraki sənəti heç cür ağlıma gətirə bilmirəm. Yəni,
İxtisasımla belə məşğul olmağı ağlıma gətirə bilmirəm. Ancaq sən bu iki sənətdən, yəni məşğul olduğun montajçı işindən mən o qədər razıyam, o qədər sənin əl işlərini görmüşəm ki, yəni mən düşünürəm ki, hər kəs bu fikirdədir. Ancaq bu diş texnikliyindən də o qədər həvəslə danışdın ki, bunları necə bir araya gətirirsən, bunların arasında fərq nədir, filan, feşməkən, bu haqda hamısı haqda danışacaqsan, sakit dur, bizim qonağımız var. Teymur Nizami, sabahınız xeyir olsun. Necəsiniz? Xeyir olsun. Hər birinizi salamlayıram. Azərbaycan xalqına Allah ağ günlər, xoş günlər qismət eləsin. Amin inşallah. Eləcə də bu kollektivə uğurlar arzulayırıq. Teymur Nizami. Adım Teymurdur, familiyam Nizami. Yəni biz əslən, kökən İranlıyıq. O vaxtı İrandan gəliblər. Bizim Gəncədə də evimiz olub vaxtı ilə. Sonra eşitdiklər ki, rayonlarda qohumlarımız var, rəhmətli atam köçüb kəndə. Teymur, müəllim, mən çox üzr istəyirəm. Sizin deyəsən bu həyatınız daha genişdir, daha ətraflı məlumat verəcəksiniz. Ancaq mən də istəyirəm bu haqda öyrənim, öyrənərdim də, şərait də yaradardım. Ancaq mənim üçün şəraiti fasilə yaratmır. Fasiləmizə keçək, fasilədən sonra qaldığımız yerdən, sizinlə tanışlığımızdan davam eləsək necə olar? Çox gözəl. Onu da keçək bizim fasiləmizə. Baş üstə. Çox sağ olun. Teymur müəllim, buyurun, davam eləyək. Mən sizi eşidirəm. Nə sual desə? Biz sizinlə tanış olmaq istəyirdik. Agronomsuz, müğənnilik eləyirsiniz. Bəli. Niyə məhz, indi hansı sənətinizdə dayanıbsınız? Qoy belə deyim. İndi elə hər ikisində. Hər ikisində? Bəli. Bəs, məsəl üçün, arasında bir fərq var, yoxsa yox bu sənətlər? Bu başqa-başqa. Nətər deyim? Bilirəm, bax, sizin özünüzdə, əlbəttə o aralarında onların dağlar qədər fərq var. Sizin özünüz üçün, məsəl üçün, hansı sənət sizin üçün daha doğma, daha əzizdir? Əlbəttə ki, mən hal-hazırda elə musiqi sənəti daha əzizdir. O cümlədən ataların gözəl sözü var. Kasıb düşdüyün torpaqdan bəh yapış. Yəni, torpaq müqəddəsdir. Bəli. Torpaqda zəhmət çəksən, torpaq əziyyətinin əvəzini verər. O da qaldı, indi əsas sənət genə deyirəm, hal-hazırda mən... Mən bu məsələ biraz fərqli öz düşüncəmdə açıqladım.
kasıb düşdün, torpağından bərk yapış, belə çıxır ki, ikinci sənətlə siz bu hardasa maddiyyatdan ötürü məşğul oldunuz, yoxsa necə? Çox gözəl başa düşmüşsünüz. Deyir sözü at... Ortaya gəlsə onu götürəcək, çox, gözü üçün də bir gözəl deyirsiz. Açıqlama verəcək. Yəni, bu atalar sözüdür. Bu atalar sözdə, yəni bu həyat deməkdir. Hı-hı. Atalardan qalma bütün misallar cavanlara örnək olmalıdır. Bəli. Zəhmət çəkən adam həm sağlam olar. Həm üzü elə, ağ, başı uca olar. Çox gözəl, bəli. Hər kəsin yanında. Yəni, torpaqdan yapış deyəndə o demək deyil ki, elə az qalıb yapışdan torpaqdan, yox. Ümumiyyətlə, mən qurtarmışam kənd təsərrüfat texnikumunu, bax, Bağmanda, 83-cü ildə. Gəncədə. Gəncədə. Bağmanlarda. 77-də qəbul olmuşam, Nuruş Bala kimi bir balaca... Vaxt uzanıb, ancaq belə uzanmalıdır ki, o vaxtı belə idi. İmtihan verməmiş gedəndə oxuduğun müddət bir il itirdi, təzdənən oxuduğumu bir də təkrarını oxuyurdum. Getdim əsgərliyə gələndən sonra həmin o müddəti bir də təkrarını oxudum da gözümdən cavan kadrlarla düşdüm təkrarən. Baxmayaraq elə yenə öz musiqimlə davam edirdim, məktəbdə də öz fəaliyyətdə idim. Öz fəaliyyət dərnəyimiz var idi, bədi rəhbərimiz var idi. Çıxışlarımız olurdu, konsertlərimiz olurdu. Gəncə Kəpəz qastinsası var, mehmanxanası. Orada 4 il oxumuşam ansamblla. Elə orada puxtalaşmışam köhnə sənətçilərlə. İndi ölənlərə rəhmət, qalanlara can sağlığı. Amin. Elə məktəbi... Bitirəndən sonra, daha doğrusu orta ixtisasımı alandan sonra bir neçə il işlədim də. Pambıq zavodunda, bizim Dəlməmmətli Pambıq zavodunun filialı var idi. Pambıq məntəqəsində elə bir direktor müavini kimi 3-cü zon deyirdilər ona. İşlədim, sonra gördüm ki, yox. Elə Aşıq Ələsgər baba demişkən rəhmətlik, hər şeydən halaldır bu sazım mənim. Yəni, sənət ölməzdir. Qayıtdınız musiqiyə, hə? Qayıtmamışam, musiqidən ayrılmamışam. Hə, ayrılmamışsınız, hə? Yəni ki, ikisini də bir bəli, yerdə bəli, hər ikisi mənim üçün əziz olub. Sual verdim, ancaq cavabını almaq Buyurun. İstəmirəm. Çünki ifamız gəlsin, deyirəm. Gözəl bir ifa dinləyək, görək necə püxtələşmişsiniz. Tamaşaçılarımız da tanıyanlar tanıyır, bilənlər bilir, qoy gənclərimiz də sizi tanısın. Sənətiniz, işiniz, gücünüz bu sənətin öhdəsindən necə gələcəyiniz haqqında musiqimizdən sonra danışarıq. Buyurun. İnşallah. Thank you.
Çox sağ olun. Təşəkkür edirəm. Əyləşin Teymur müəllim. Biraz sonra yenə də Teymur müəllimdən gözəl ifalar gələcək. Bu yerdə şair bəs nə deyir Firdosi müəllim? Bu musiqimizin davamı olaraq mən düşünürəm ki, yəqin ki bu musiqidən sonra gözəl bir şeirlə də davam etdirsək, hər kəsin ürəyincə, hər kəsin könlüncə olar, hə? Tamamilə doğrudur. Teymur müəllimin oxuduğu bu mahnılar doğrudan hamımıza xüsusi zövq verdi. Son zamanlar bayağı mahnılar çoxalıb. Nəsə bu Teymur müəllimin oxuduğu xalq mahnıları filan doğrudan da insanları keçmişə qaytarır. Bəli. Torpağa bağlılığa qaytarır. Bu xalq mahnılarının unudulmağı ilə bağlı yadınıza qədər arada bir az qalmışdı xalq mahnıları unudulsun. Aha, ancaq indi yenidən sonra sağ olsun bizim yeni aranjmanla bizim gənc nümayəndələrimizə təqdim edir. Bizim muğamımızı, xalq mahnılarımızı, sazımızı necə bərpasına deyərdim mən ki. Təbii. Şərait yaratdı. Mən də bu xalq mahnılarının unudulmağı ilə bağlı bir şeyim var. İcazə versəydiniz vaxtınızı çoxalıb hamısını oxumazdım. Necə istəyirsiniz? Yəni ki, harda istəsəz dayana bilərsiniz, ümumiyyətlə sona qədər də istəsəz oxuya bilərsiniz. Bizim vaxtımız çoxdur və bizə çox xoşdur. 13 kuplətdir. Oxuyun, təbii. Çox xoş olar. Əzizim, keçmə məndən. Ağarır qara tellər. Aparmır saranı, coşqunlar, sellər. Gəlmir baxcamıza sona bülbüllər. Yaman unuduruq xalq mahalları. Xəbər göndərmirəm daha çobana. Demirəm gəlməsin bu il muğana. Haray salım, bəlkə yarım oyana. Yaman unudulur xalq mahalları. Qara gilə, göz yaşını silənmir. Yarda durub, bizə qonaq gələnmir. Dərtlərimi, çarəsini bilənmir. Yaman unudulur xalq mahalları. Məhəbbəti sana salmır neynəyək. Yar yarın qadasın almır neyləyək. İravanda xal da qalmır neyləyək. Yaman unudulur xalq mahalları. Ağ biləhlər, nazi yəllər düz olur. Aramızda söhbət olur, söz olur. Küçələrə su səpsəm də toz olur. Yaman unudulur xalq mahalları. Yaxan düymələ ay gözəl, qanım qaralır. Qubanın ağ alması da saralır. Şuşanın dağların duman çan alır. Yaman unudulur xalq mahnıları. Qara xal yar, Azərbaycan maralı. Ay üç telli durna, haralısan, haralı. Bəri bax, ay dilbər, yaralıyam, yaralı. Yaman unudulur xalq mahnıları. Ay sallanıb gedən yar, araqçının məndədir. Girdim yarın baxçasına, gördüm ki çəməndədir. Ay qız sənə mailəm, mənim gözüm səndədir. Yaman unudulur xalq mahnıları. Qara qaşın vəsməsini bəzərəm. Baxçada güllərin birin üzərəm. Gedən yarı axtararam. Gəzərəm, yaman unudulur xalq mahnıları. Ged ay batandan sonra gəl, çalpapaq. Almanı atdım xarala, gəl tapaq. Yer yeri qurbanın olum, ay qabaq. Yaman unudulur xalq mahnıları. Aman ofçu, dəli ceyran vurmazdır. Sarı gəlin, saçın ucun hörməzdir. O sürməli gözlərini silməzdir. Yaman unudulur xalq mahnıları. Dağlarda kəhlik yox, ağaçda leylək. Çətin ki göyərə, ləyəndə mixək. İndi o günlərin həsrətini çək. Yaman unudulur xalq mahnıları. Dur gəl nazlana-nazlana, baxma qallam yana-yana. Həm biz günahkarıq, həm də zamana. Yaman unudulur xalq mahnıları. Çox sağ olun, Firdosi müəllim. Doğrudan da biz siz necə? Elə bir incə məqamlara toxunmuşsunuz ki, bu kitabı əlinə alıb o şeiri oxuyan hər bir insan, yəni ki, belə deyək də, xalq mahnılarının
gənclərimizi belə deyək, xəbəri olmayan, indi siz demiş, o qədər bayağı mahnılar səslənir ki, bəlkə də elə gənclərimiz var ki, bu musiqilərin bəzilərini unudub. Mən düşünürəm ki, şeiri oxuduqdan sonra artıq bir kitab götürüb, bir arxiv götürüb, vərəqləyib o musiqiləri, bizim o xalq mahnılarımızı axtarıb tapacaq ki, görəsən şair burada nə demək istəmiş. Doğrudan da şair burada çox söz deyib, çox musiqilərimizdən bəhs edib ki, yəni sizin ürəyinizə sağlıq, çox gözəl, mən haqq söylədim ki, siz bugün muncuq kimi, mirvari kimi sözlərinizi düzəcəksiniz. Bax, şairlərin də fərqi biz insanlardan odur ki, doğrudan da onlar o sözləri, o fikirləri o qədər gözəl ifadə eləyirlər ki, sevir də insan. Mən hər zaman deyirəm ki, mən şeir oxumağı sevmirəm. Mən şeir oxumağı bacarmıram. Mən belə deyərdim, mən şeir dinləməyi sevirəm. Ona görə mən əlimə kitab alıb oxumuram. Ancaq dinləməyi o qədər sevirəm ki, saatlarca oxuyum, mənə elə bir daha yaxın gəlir o səslər. Daha mehriban gəlir, daha anlayıram, belə deyək də, kənardan əyləşib qulaq asanda, sizin bu şeiriniz də doğrudan o qədər gözəl, hə? Demirəm. Hələ, o qədər gözəl bir siz niyə görə? İnsanı düşündürən bir şeydir. Yəni, şeir də olandır. Siz bayağı mahnılardan deyirsiniz, Firdosi müəllim. Bəzi şeirlər olur ki, oxuyursan heç bir şey başa düşmürsən. Ancaq orada da bir məna olmalıdır ki, haradasa o şeirdə də necə ki kitabı, hansısa bir əsəri oxuyub, nəyisə tapırıq, nəyisə öyrəniriksə, nəyisə işarələyiriksə, haradasa şeiri də oxuyanda insan istəyir ki, orada axtardığını tapsın. Nələrisə, necə deyərlər, bir özündə kəşf eləsin. Hansı ki, bax, indi siz bizim görünə qədər mahnılarımızı xatırlatdınız ki, bizə, yəni bu cür bizim doğrudan da gözəl xalq mahnılarımız var. Yaxşı, bizim mövzumuz başqadır, sizin xatırlatmağınıza görə biraz mən dayandım bunun üzərində. Necə əlaqələndirirsiniz, bax, bu iki sənətinizi? Elə insan var doğrudan da, biz siz niyə görə, hər zaman gənclərə baxanda, onları çıxılmaz vəziyyətdə görəndə insan acıyır. Hər bir insanın ürəyindən yəqin ki, bir kədər hissi keçir ki, niyə görə, yəni çıxılmaz vəziyyətdə qalsınlar. Tanıdıq, tanımadıq, hətta kənardan belə qulaq qonağı da olanda, eşidəndə ki, kimsə məktəbi bitirib, yəni daxil ola bilməyib ali məktəbə. Burada nə var ki, sənin bir sənətin ən azından olmalıdır, ancaq çətinlik çəkirlər ki, necə bacaraq? Ancaq insanlar var ki, nəinki iki sənət, bir neçə sənətlə məşğul olur, heç aralarında əlaqə də olmur. Bax, necə ki, məsələn, siz həkim, şair, necə əlaqələndirirsiniz bax bu sənətləri? Necə bu hər iki sənətin öhdəsindən gəlirsiniz? Bilirsiniz necədir? İnsan nə qədər gözü könlü tox olsa da, bu gəncliyə həmişə həsəd aparır, cavanlığa həsəd aparır. Hər şeyin seçimini vaxtında eləmək lazımdır. Müəyyən yaşa dolandan sonra ikinci sənət seçmək olmur. Və o sənətdə seçə bilsən də müvəffəqiyyət qazanmaq olmur. Gərək hər şeyi vaxtında eləyəsən. Yenə deyirəm, o sənət ki, yəni Allah Tağlı tərəfindən sənə bəxş olunub, yəni onu qoruyub inkişaf elətdirmək lazımdır. Siz bayaq gözəl dediniz ki, valideynlər tərəfindən köməkdarlıq olunmalıdır, ziyalılar tərəfindən kömək olunmalıdır onlara. Mənim bu şairliklə bağlı, ya, deyim sizə ki, açığını deyim, mənim özümün gözəl bayaq dediyim, sevdiyim sənətim var. Mənim oxuduğum orta məktəbin sinifin, oxuduğum sinifdə haradasa 4-5 şair var. Adlarını çəkməyəcəm, reklam olar. Amma bu şairlər tanınmış şairlərdir. Bir sinifdə. 15 saylı orta məktəbdə. İnsanların adını çəkmək reklam deyil. Elə. Təbii. Onda çəkim, onda adlarını çəkim. Əlbəttə biz tanımalıyıq. Ha, bizim oxuduğumuz sinifdə, 15 saylı orta məktəbin birinci sinifindən oxuduğumuz sinifdə yaxşı şairlərimiz var. 4-5 dənə şair var. Bunlardan Hüseyin Hatəmi var, yəqin hamınız tanıyırsınız. Fərdə xanım Əbülfəz qızı var, Bayram Məmmədov var. Və yazanlar da var. Mən düzü öz sənətimlə bağlı həmişə bu şairlikdən qaçmışam. Sonra mənim bu sinif yoldaşlarım mənə məcbur elədilər. Zorla ki, sən yazdıqların sandıq ədəbiyyatını üzə çıxartmalısan və bu mütləq mətbuatda çap olunmalıdır. Dedim, mənim vaxtım azdır, ona imkanım yoxdur, siz bilərsiniz. Fərdə xanım bu işlə ciddi məşğul oldu, mən ona efir vasitəsilə öz təşəkkürümü bildirirəm. Gəldi zorla iş otağından, yığdı yazılarımı, köhnə sandıq ədəbiyyatını filan. Ha, pardon. Sonra yavaş-yavaş mətbuatda
bu yazılar getdi. Özür dilerim, mən çox üzr istəyirəm. Siz dediniz ki, sizə deyəndə ki, bu sandıq ədəbiyyatını üzə çıxarım. Haradasa vaxtdan şikayət etmişsiniz. Hə ki, vaxtım yoxdur. Yox, sadəcə utanmışam. Bu doğru da, ay sağ olun. Böyük şairlərin ruhu qarşısında həmişə utanmışam mən. Artıq bu vaxtdan deyil. Demeyeceğim bunu size ama ürəyimdən keçən fikirdir. Bilmək olmaz, hələ Azərbaycanda bir şair, məsələn, bir dənə Azərbaycan şairini götürsək, mən onun 300 dənə şiirini mən yazmış olsaydım, dünyada özümü ən xoşbəxt adam hesab eləyərdim. Məsələn, Əli Kərimin yazdığı şiirini 300-cəyini mən yazsam, doğrudan çox xoşbəxt olardım, nəinki bu kitablarımla. Yəni, fikrim sizə çatır. Təbii. Yəni, o böyük insanların qarşısında, o böyük şairlərin qarşısında, olan ruhu qarşısında adam utanır. Utanır və bunları üzə çıxartmağa da utanırsan. Sonra nə bilim, bu sinif yoldaşlarım bunu zorla üzə çıxartdılar. Xüsusən Hüseyin Hatəmi bu işdə fəalçılara gələdi. Sonra qazetlərində zatda verdilər mətbuatda. Və belə yavaş-yavaş bir də gördüm həmin şeirlərimə görə media mükafatları verdilər. Mənə qızıl qələm mükafatı, İlham mükafatı. Biraz keçəndən sonra yazıçılar ittifaqına üzv seçdilər. Çox gözəl. Dostum, çox üzr istəyirəm. Maraqlı yerdə bilirsiniz də, həmişə fasilə olur. Buyurun. Biz burada nümunə kimi qonaqlarımızı dəvət eləmişik. Ancaq nümunə kimi dəvət elədiyimiz bizim həkimimiz gördünüz də, hardasa şeirlərini üzə çıxarmağa, ikinci sənətini üzə çıxarmaqdan biraz ehtiyat edib. Ancaq biz də nümunə deyə dəvət eləmişik. Bax, siz Firdosi müəllim kimi olmayın. Hər şeyə vaxtında. Ancaq doğrudan yaxşı insanlara həmişə insanın ehtiyacı var. Ola bilər ki, bu cür insanlar bizim ətrafımızda olmasın. Ona görə də həmişə hər kəs, əgər sizin bir kiçik işiniz də varsa, onu böyütmək lazımdır. Haradasa onu işıq üzünə çıxarmaq lazımdır ki, onun axırını gözləmək lazımdır. Mən bu cür düşünürəm. İndi çok sizin yaxşı insanlarla əlaqəniz olub. Olardı ki, heç belə insanlar olmazdı. Niyə görə sandıq ədəbiyyatı olaraq qalmalı idi? Bugün də burada oturub bu gözəl işinizdən danışmazdınız. Çox qısa fasiləmiz var. Fasilədən sonra davam edəcəyik. Kuşlar uçur
həsrətinə qurban olum, bu qədər ayrılıq olma, həsrətinə qurban olum, qurban olum, qurban olum, həsrətinə qurban olum, qurban olum, qurban olum, həsrətinə qurban olum, qurban olum, qurban olum, həsrətinə qurban olum. Həsrətinə qurban olum, aman, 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 ay, ay, aman. Çox sağ olun, təşəkkür edirəm. Teymur Əmələ xalq mahnıları ifa edirsiniz, yoxsa müasir bu estradadan deyim, nədən deyim bir... El məclislərində istəyəndə ifa edirsiniz, yoxsa necə? Xanım, musiqinin ölçüsü yoxdur. Hər şey oxuyuruq, bütün janrda oxuyuruq. Ən çox, məsələn, indi insan var, təbii ki, oxuya bilərsiniz. Ancaq özünüz ürəyiniz hansına yatır? Mən bu yaxınlarda bir məclisdə oldum. Orada, yəni məni gənc yaşlarımda tanıyanlar, el obamız, dedilər ki, Teymur müəllimdən xahiş edirik. Ən birinci o populyar oxuduğu mahnı var idi qaba. Hansı idi o ilə? O zaman idi, nəsə hansı orta məktəblərində. Bu mahnını mərhum sənətkarımız Qədir Rüstəmov da oxuyubdu. Sonra da Teymrəm oxuyubdu, mənim adaşım. Ay qız, gəlləm dalınca, cəhər gətəsinə qədər. Yəni, sevən vaxtlarınız olub, onda ona görə gənclikdə qalıb. Mən elə indi də sevirəm, Allaha şükür. Əlbəttə, insanın sevginin yaşı yoxdur, bunu hər kəs bilir. Gördünüz, müəllim, mən indi də sevirəm. Mən demədim ki, indi sevmişsiniz, deyirəm gənclikdə olab, çılğın vaxtınızda. Lab çılğın vaxtlarımız olubdur. Yəni, mənim ən birinci elə arzum olub aktor olan. Amma nəsə, o nəsib olmuyub, amma heç olmasa musiqi sənəti, şükür Allah'a var. Ancaq belə də səhnədəsiniz, mən düşünürəm ki, müğənnilərə də o aktyorluq, müğənnilərdə də aktyorluq istedadı olmalıdır, ən azından o mahnını ifa eləyəndə haradasa onu tamaşaçılara, dinləyicilərə onu yəni yaşatmalıdır hərəkətləri ilə, jesti ilə bu aktyorluq istedadı olmalıdır hər bir sənətdə. Ümumiyyətlə, insan elə həyatda bir aktyordur. Bundan əvvəlki ifa elədiyimiz musiqi, yəni gecələr mahnısından sonra da mərhum sənətkarımız, gözəl qardaşımı, yolçu müəllimin mahnısını ifa elədim, qurban olun mahnısını. Elə hal-hazırda yolçu müəllimin oğlu da bizimlə ifa eləyir. Vüsal müəllim bizim nara zərb alətlərində. Yəni, gözəl sənətkarımız idi, tarzan idi, şair idi, həm bəstəkar idi, həm də bizim musiqi məktəbində direktor idi, Dəlilməddi məktəbində, orta məktəbdir. Bu, hər-hazırda bizim uşaqlar orada işləyirlər. Musiqi səvadlarını cavanlarımıza, cavan uşaqlarımıza musiqi səvadı öyrədirlər. Allah canlarını sağ eləsin. Amin. Yəni, dedi sualınıza mən bu cür cavab verərdim ki, estradada oxuyuram, tangoda oxuyuram, nə desəz oxuyuram. Çox gözəl, xalq mahnılardakı ən birincidir, ölməz mahnılar xalq mahnılardır, bəyəxiləri həkim gözəl dedi. Yəni, İndi siz bugün möhür vurdunuz da, indi dediniz estrada da oxuyuram, tango da oxuyuram, dediniz birdən mən burada nəyisə bir şey istəyərəm, ona görə dediniz ki, ən əs... Hə? Onda hələ verilişimiz davam edir, bilmək olmaz, ancaq siz hazırlıqlı vəziyyətdə olun, çünki bilmək olmaz ki, sonradan nə olacaq. Yəni, heç mən özüm də bilmirəm, yetişatda nələr olur. İnşallah, yaxşılır. Əla, bax görürsən, Əliyar, Teymur müəllimin sevən ürəyi var, mən də səni sevirəm, gəl bura, əməkdaşım olaraq. Şok. Gəl yanıma. Buyur. Mənim üçün çox maraqlıdır. İndi gör ağ kağız, tapacam sənin üçün, yoxsa yox burada. Deyəcəklər, görəsən yenə tacirə burada neynir? Bu qələm, bu kağız, bu da sənin üçün gözəl bir şərait. Məşğul olduğun sənətlərin əlaqəsi mənə bir çertiyor, çək görüm, bu necədir? Bir-birindən uyğunlaşması görüm necədir, mənim üçün çox maraqlıdır. Bugünə qədər bilməmişəm, yəni ki, çiş texniksən, yoxsa sənin yanından əl çəkməzdim. Hə. Deyim ki, bütün sahələrin bir-birindən əlaqəsi var. Fərqi yoxdur. Sənətlər, hansı sənəti seçirsən seç, onların bir tərəfdən digər bir sənətə bağlılığı olur. Bu fərqi yoxdur, hansı sənəti seçmirsən.
Deyək ki, hal-hazırda çalışdığım sənət televiziyadır və televiziyada çalışdığım montaj sahəsidir. Montaj, belə deyək, incəlik tələb edən bir şeydir. Yəni, orada kadrların təmizliyi, kadrın gözəlliyi, bir-birindən səliqəli düzülüşü. Yəni, bunların hər ikisinin həm texnikli sahəsi ilə, həm montaj sahəsinin, bunların ikisindən bir-birinin əlaqəsi səliqəlik, bir də səlistlikdir. Yəni, o, sən əgər texniklikdə səlis deyilsənsə, səliqəli deyilsənsə, əlbəttə ki, mən öncə bunu nəzərdə saxlayıram ki, istər tələbələrimi öyrətdiyim, istərsə də özüm məşğul olanda hazırladığım hər hansı bir iş, birinci növbədə səliqəli, ikinci növbədə isə səlis olmalıdır. Yəni, elə olmalıdır ki, əgər birinci götürək texniklikdən, texniklik sahəsi elə bir sahədir ki, əlbəttə ki, bizim həkimlərimiz var, mən öncə onlardan üzr istəyirəm. Yəni, onlar bu sahəni daha çox inkişaf elətdirirlər və burada bizim həkimimiz də Əyləşifdir və mən həqiqətən bu sahədə çalışan insanlara həmişə qiftə eləmişəm özüm üçün ki, həkimlik sahəsi çox sevilən bir sahədir. Həkimlikdir, müəllimlikdir, bəli. Çətin sahədir, amma sevilən sahədir, məsuliyyətli sahədir. Çünki əgər bir insanın həyatı sənin əlindədirsə, hər şeydən öncə sən fikirləşməlisən ki, ona o sağlam həyatını qaytarmaq. Sağlam, deyək ki, fərqi yoxdur, bu bir diş də ola bilər, canın, bədənin hansısa bir üzvü də ola bilər, fərqi yoxdur. Sən insana sağlamlıq qaytarsan, gözəllik qaytarsan. Texniklikdə estetikadır, gözəllikdir. Onun üçün də xanımlar daha çox bu gözəlliyi sevir. Əlbəttə ki, çalışmaq lazım. Bu estetik gözəlliyi həm belə dişlər üzərində yaradır, həm də gördüyü işlərdə yaradır. Çalışmaq lazımdır ki, daha gözəl olsun. Əlbəttə ki, mən ən çox çalışmışam ki, tələbələrimə nə isə öyrədə bilim. Tək mən yox. Heç tələbələrinə bu cür açıqlama vermişdin? Vermişəm. Məsələn, heç tələbələrin bilirlər, sən, məsəl üçün, Kəpəz televiziyasında montajçı vəzifəsində çalışırsan. Artıq mənim tələbələrim, belə deyək. Nə əlaqə deyə? Hə, fikrini bitir. Tələbələrim artıq buraxılış ilini tamamlayıblar, artıq yeni mövsümdə, sentyabrda inşallah biz yeni mövsümə başlayacaq və yeni tələbələrimizi qəbul edəcəyik Allahın izni ilə. Və bu müddət ərzində mən çalışdığım adını çəkmirəm, təhsil müəssisəsində də öz təşəkkürümü bildirirəm. Çünki bu şəraiti onlar bizə yaradırlar ki, müəyyən vaxtdan sonra iş vaxtına girməmək şərti ilə, yəni mənim işim, bilirsiniz ki, Kəpəz TV-dir və Kəpəz TV-də mən montaj sahəsini daha çox. Montaj müəyyən qədər də yüngül qrafik işlərlə məşğul oluruq. Düzdür, bizim gözəl həm də səlist işləyən qrafik dizaynerimiz var, Səxavət bəy, elə onu da buradan salamlayıram. Əlbəttə ki, onlarla bir yerdə biz həm montaj, həm də ki... Səxavətin ikinci sənəti yoxdur, hə? Səxavətin elə birinci sənəti ona bəs eləyir. Birinci sənət ona bəs eləyir, yoxsa dəvət eləyərdir. Ay, Səxavət, gör nələr itirmisən sən. Səxavətin, elə bil, Səxavətlə bizim istər qrafika, istər dizayn sahəsində bir-birimizlə məsləhət elədiyib gördüyümüz işlərimiz də çoxdur. Əlbəttə ki, istedadlı gənclər Kəpəz televiziyasında cəmləşib çoxdur. Tək bu günlərim... Nədəsə çoxlarının iki ixtisası var. Tək mən burada deyiləm. Mən burada olmağımla deyil. Mən də yanındayım, belə götürəndə. Götürəndə ikinci ixtisas sizdə də var. Bizim digər əməkdaşlarımızın ikinci ixtisasları var. Ondan sonra onların istedadı elə birinci ixtisasları artıq özünü subut eləyir ki, həm çəkilişləri, mən mükəmməl çəkilişlər, gözəl çəkilişlər, hazırda bir film üzərində işləyirlər, inşallah tezliklə o filmdə işığınızı görəndə bu Kəpəz televiziyasının bəlkə də tarixində yeganə bir iş olacaq ki, gözəl bir iş olacaq ki, mən ümid eləyirəm, onu böyük bir komanda hazırlayır, bizim uşaqlarımızdan ibarət komanda hazırlayır. İnşallah, ümid eləyirik ki, çox gözəl alınar. Kəpəz televiziyasının işləri qutarmır, qutarası da deyil, biz də əlimizdən gələn eləyirik ki, daha yaxşı olsun. Əla, çox gözəl əlaqələndirdin. Şəkil də çəkmək fikrim var. Bir dənə şəkil çəkimsin. Çək görək, hə, nə çəkirsən? Çək əlir, çək. Bu televiziya. Televiziyanı əgər burada görünürsə, görüntü varsa, gözəllik var da, televiziya baxırıqsa bir görüntü görür, bir gözəllik görür. Yəni, mən nəzərdə tutursam. Bu tərəfdə də estetika var, gözəllik var, dişlər. Yəni, bir xanımın gülüşü və onu çəkən bir operator. Təqdim eləyən bir televiziya. Xeyl, mən çox yaxından götür bir təbəssüm. Bunların bir-birindən əlaqəsi var.
Var, əlbəttə var. O gözəllik varsa, demək o simanın gözəlliyi də o televiziyaya əks eləyirsə, onun əlbəttə ki, baxım sayı da çox olar, əlbəttə ki, gözəlliyi də ki, göz oxşayır. Əla, çox gözəl, çox gözəl. Bir şey unutdun, yaz görüm bu monitorun içərisində touch show. Mən hara gedirəm, daha da çıxanda artıq touch show yazıram. Ay uşaqlar, elə fikrimdə elə touch show qalıb. Touch show, bəh, bəh, bəh. Əlinə sağlıq, çox gözəl. Əliyar, çox əla əlaqələndirdin sənədini. Firdausi müəllim, bəs siz necə əlaqələndirərdiniz bu həkimliklə, bu şairlik əlaqəsini? Çox maraqlı, biz siz niyə görə? Mən bir söz deyəcəm sizə. Haradasa kənardan baxan insan, yəni kimin yanına gedirəmsə gedim, deyirlər ki, yəqin ki, baxımlısınız, hər bir şeydə diqqət yetirirsiniz. Bəzən problemlər olur ki, mən yaxınlaşdığım insana deyəndə ki, yox, mən illərdir, lap ilə həkimdən götürək, həkimə getməmişəm, deyirlər ki, yəni səni kimi bir xanım nə mənada, yəni ki, hər bir işdən xəbərdar olan, məlumatlı olan bir insan necə yəni ki, gec müraciət eləsin, gec getsin, deyirəm ki, mən o insanın, məsəl üçün, həkim olsun, ya müəyyən bir problemlər olsun o insana yaxınlaşanda, mən onun bilirsiniz necə, birinci simasına baxıram. O sima məni çəkməsə, o sima mənə bir şey deməsə, mən o simaya etibar etməsəm, mən dərdimi o insana deyə bilmərəm. Çünki mən əvvəl o insanın sözündən özümə əlac götürürəm. Artıq ondan sonra onun o görünüşü, onun o məsəl üçün insana təskinlik, təsəlli verməsi artıq məni müalicə eləyir. Hər bir, hansı bir hal olursa olsun, hansı bir problem olursa olsun. Bax, sizdə necə? Bu şairlik sənəti, belə deyək də, mən bunu nəyə gətirirdim? Qoy fikrimi bitirim, doğrudan da sizin bir həkim kimi simanızda o qədər belə nuranilik var ki, insan sizdə, siz necə, əlacını tapır, nə isə elə bil ki, bütün xəstəliyini kənara qoyur. Adətən nevropatoloqa baxanda haradasa biraz o qədər insanlarla işləyir ki, biraz da belə agresiv insan təsəvvürünün qarşısına gətirirsən ki, baxmayın, onlar da görür neçə insanlarla rastlaşır, neçə, məsəl üçün, pasiyentlərlə işləyir. Belə götürəndə o qədər gözəl, yəni ki, simanız var ki, nuranilik var ki sizin simanızda, insan, yəni ki, necə deyək, xəstəliyinin əlacını belə simada tapır. Bunu, bax, bu məşğul olduğunuz gözəl sənət var ki, şairlik sənətinə, buna borçlu ola bilərsizmi? Yəni ki, sizin bu xəstə insanlara, xəstə deyim də, qoy belə deyək, yəni ki, insanlarla işləyəndə, haradasa, üzünüzdə olan bu təbəssümün, olmasına bu yazdığınız şiirlər təsir göstərir ya yox? Əlbəttə ki, göstərir. Bizim Sovet məkanında bir böyük alimimiz olub, Bextilev. Bextilevin bir məşhur kəlamı var, onu bütün həkimlər bilir. Bextilev deyirdi ki, əgər xəstə həkimin qəbulundan çıxandan sonra 50% yaxşılaşmırsa, demək o həkim deyil. Yəni, birinci növbədə doğrudan, sizin dediyinizdə çox böyük həqiqət var. Ancaq həmin hadisiyə, həmin həkimə qiymət vermək müxtəlif cür olur. Yəni, xəstələr ola bilər ki, siz demiş, simasına baxmaqla qiymət verir. Bizim böyük bir alimimiz vardır, riyaziyyatçı, rəhmətli Qoşqar Əhmədli. Bu çox böyük alimidir. Mən çox üzr istəyirəm, bu Qoşqar Əhmədli nə deyib Firdausi müəllim fasilədən sonra deyəcək. İndi isə çox qısa fasiləmiz var, fasilədən sonra davam edəcəyik. Yeah.
Çox sağ olun. Super. Biz bu ifanı hardasa bir 20 gündən, 25 gündən sonra dağların qoynunda artıq hiss edəcəyik. Hardasa burada belə də ifalarımız olur. Ancaq bu hansı ki nə qədər uşaqlar artıq bir 9 ay olar hə bir yerdəyik. Yəni ki birgə çalışırıq. Artıq bu 9 ay müddətində burada hiss etdiklərimizi orada biz siz necə qısa müddətdə olduq. Yaşayacağıq. Mən çox xoşbəxt insanam ki ətrafımda bu cür məni sevən böyük bir kollektivdə işləyirəm. Super, çünki bir-birimizin hər halından xəbərdar oluruq. Yəni ki, biraz kədərli olanda, biraz sevişli olanda bölüşürük. Elə onların ya mənim bir kəlmə soruşmağım ki, bugün vəziyyət necədir? Bunun özü elə o dağlara, bağlara, o gözəlliyə dəyər. Çox sağ olun ifa üçün. Belə, mən bir şey də vurğulamaq istəyirəm ki, bizim tamaşaçılarımızdan çox üzr istəyirik ki, biz bizə salam göndərən tamaşaçılarımızı efirə qoşa bilmirik. Yəni ki, belə bir bizim yəni işimizdə plan qurmuşuq ki, mövzumuzla əlaqəli fikrini bildirən tamaşaçılarımızı qoşa bilərik. Ancaq salam yox, düzdür. Biz bilirik ki, böyük bir tamaşaçı kütləsi var ki, bizi sevirlər. Ancaq özünüz də şahidi olursunuz ki, verilişdən sonra sosial şəbəkələrdə mənimlə əlaqə saxlayanda mən özüm cavablayıram. Heç kimi də salamını salamsız qoymuram və onlara ətraflı məlumat da verirəm və yazan da elə mənim özüməm. Buna görə sizə təşəkkür edirəm. Ancaq bugün bir nəfər çox inadla deyib ki, onun adını budan çəkim, ona salam söyləyim. Borcumdur, çəkəcəm. 12 yaşlı bir tamaşaçımız var, Fatimə xanım. Məni çox sevdiyini söyləyib və ona salam göndərməyimi xahiş edibdir. Fatimə, çox sağ ol salamına görə və nə yaxşı ki, sən yaşda bir gənc, belə deyək, yeni yetmədə məni sevir. Demək, biz belə deyə bilərik də. Bütün hər yaş qrupunda insanları verilişimizə cəlb etməyi bacarmışıq. Yəni, bu artıq, bunu deməyə artıq bizə o imkan yaradır ki, yəni tamaşaçı zəhlərimiz yaş qruplarından əlaqə saxladıqca biz bunu deyə bilirik. Çox sağ ol Fatima, buradan sənə çox salamlarımızı yetiririk. Firdosi müəllim, qaldığımız yerdən davam edəcəyik. Mən istəyirəm Aygün bayaqdan sakit dayanıb. Adətən deyirlər ki, xanım olan yerdə bəylərə imkan vermirlər. Ancaq bu günləri mən də qoşulmuşam bəylərə. O qədər bəy qonaqlarımız olub ki, artıq mən özümdə bir xanımlıq hiss eləmirəm. Get-get elə bilirəm ki, elə mən də
bir bəyəm belə götürəndə. Sənin üçün, məsəl üçün, bu iki sənətdən danışırıq, hansısa, hansı ki bu sənətləri əlaqələndirmək lazımdır, əlaqəsi olmalıdır, yoxsa heç bir əlaqəsiz də iki-üç sənət seçmək olar? Necə düşünürsən? Məncə, əlaqəsiz sənətlər seçmək olar. Hı-hı. Yəni, bu baxır insanın qoçaqlığına, yəni onun öhdəsindən necə gələcəyinə. Yəni, əlaqəsiz olanda onun öhdəsindən necə gələ bilərsən? Bax, məsələn, bayaq Əliyar da çox gözəl, məsəl üçün, açıqlama verdi, hələ bir qələmi götürdü, özüm Zarafanla çağırmışdım, ancaq çertiyoşu elə gözəl çəkdi ki, mən Əliyarı o qədər çox istəyirəm ki, yəni biz siz necə... Belə əməkdaşımız kimi, yəni çox hörmətimiz var bir-birimizə, ancaq bugün onu kəşf etmişəm, bir başqa cür tanımışam, yəni bir fərqli tanımışam. Yəni mən öz sənətimi özümdə belə əlaqələndirirəm ki, tarixi abidələrin işi çox ağırdır. Yəni biz sahələrdə oluruq, bütün tarixi abidələri yoxlayırıq, onun haqqında yazırıq, qorunması... Yəni, qorunması bizə baxır. Onu yazırıq, nazirliyə göndəririk. Yəni, işimiz bundan ibarətdir. Bir də şəhərə qonaqlar gələndə çox vaxtı biz onları gəzdiririk, tarixi abidələrlə tanış edirik. Sonra harasa bir muzeylərə gedəndə, ya nə bilim, başqa bir yerə qonaqlarla gedəndə, mənim sənətim musiqi olduğuna görə haradasa bir piano görəndə mən onlar üçün elə ifa edirəm. Yəni, belə də əlaqəsi məndə belədir, belə yaradıram. Yəni, düşünürsən ki, heç bir əlaqəsi olmaya da bilər. Yəni ki, insan istədiyi bir, məsəl üçün, sənətə məşğul ola bilər. Ancaq mən onda bir siz necə düşürəm, haradasa fikirləşirəm ki, haradasa onda artıq seçdiyim bir sənətdə dayanacaqsan, əlaqəsi olmayanda. Yəni, mən daha çox musiqini sevirəm, belə deyim, o mənim sənətimdir. Yəni, mən musiqi üzrə qutarmışam deyə onu daha dərindən bilirəm. Ancaq tarixi abidələrdə də mən 12 ildir işlədiyimə görə artıq onun, necə deyim, bütün sirlərini öyrənmişəm. Yəni, çalışaraqdan onu öyrənmişəm ki, bu necə bir işdir. Ancaq musiqini heç vaxt yadımdan çıxartmamaq üçün mən tələbələrim də var, onlarla məşğul oluram. Hı-hı. Yəni, musiqi elə bir sənət... Piyano təhsili verirsiniz tələbələr? Bəli, bəli. Musiqi elə bir sənətdir ki, yəni bir məşğul olmadınsa yaddan çıxır. Yəni, musiqi ilə məşğul olmayanda yaddan çıxır. Məsəl üçün, hansısa bir musiqi alətində ifa eləyirsənsə, tədricən onu unuda bilərsən. Bəli. Uşaqlar, necə? Hə? Mən bunu bilmirdim. Yaddan çıxır, bəli. Başa düşürəm, təkrar biliyin anasıdır, ancaq belə götürəndə, nə deyim, yəni bizdə qonaqlarımız olub ki, illərlə söyləyiblər ki, yəni ixtisası başqa olub, dəvət eləmişik, musiqiyə o qədər həvəsləri olub ki, həkim olub, yəni ki, qalxıb, sazda ifa edib və qeyd edib ki, hətta bir neçə ildir ki, heç sazda ifa etmirdim, o qədər həvəsə gəlib ki, bu da qalxıb sazda ifa edib, ya mahnı oxuyub, illərlə, məsələn, deyibdir ki, oxumuram, yəni işinlə bağlı, yəni buna həm şərait yoxdur, həm imkan yoxdur, həm də biraz olur da insan hansısa bir başqa bir vəzifəyə yiyələnəndə biraz çəkinir də, deyir ki, yox, indi mən qalxım ifa edeyim, ancaq biz qonaqları bura gətiririk, yəni dəvət edirik belə deyək, ondan sonra o qonaqları elə belə, yəni biz izləyirik, münasibət göstərir ki, istər-istəməz artıq onlar istədiklərini burada, yəni illərdir, istəyib də edə bilmədiklərini burada, yəni ki, edib gedirlər, yəni yaxşı mənada. Bu da çox yaxşı işdir, mən belə düşünürəm. Belə deyək də, yəni ifaçılıq o qədər də yaddan çıxmasa, yəni neçə illər ifaçılıqla məşğul olmuşsan, yəni haradasa da yadda qalır. Amma sırf nəzəriyyə bölməsi, mən nəzəriyyəçiyəm, yaddan çıxır. Yəni, onu ona görə daim işləmək, daimi lazımdır, işləmək lazımdır və mən çox çalışdım ki, müəllim keçəm, öz sahəm üzrə işləyəm, amma alınmadı. Niyə? Bilmirəm niyə. Nəysə, bu sənətə ikinci bir sənətinizə bağlılıqdan mı irəli gəldi, yoxsa nədən irəli gəldi, yoxsa ikisini də bir araya gətirirsiniz, fikirləşdiniz ki, haradasa əgər mən bunun ikisini də bacarıramsa, niyə də etməyim? Bəli, çox fikirləşdim ki, əvvəlcə yəni yarım ştat
musiqi müəllimi işləyəm. Sonra gördüm alınmır. Sonra dedim ki, vəbşe buradan çıxım. Gedim öz sahəm üzrə. O da alınmadı. Sonra barışdım. Yəni, o da mənim üçün əzizdir. Bu sənət də mənim üçün əzizdir. İkisi də, yəni, ikisinin də ötəsindən gələ bilirəm. Əla, çox gözəldir. Yəni, bunun üçün xüsusi bir istedad mı lazımdır, bacarıq mı lazımdır? Xeyr, sadəcə olaraq istək, hə? İstək və çox çalışmaq. Onu dediyim, Tacirə xanım, özür istəyirəm. Fərqi yoxdur. Hansı sahədə çalışırsan çalış, insanın qarşısında məqsəd olmalıdır. Əgər bu günlərim şans yaranıb, imkan yaranıbsa, hansısa bir sahəni, belə deyək, hansısa bir peşəni yələnə bilərsənsə, yəni bunun öhdəsindən gələ bilərsənsə, artıq buna, belə deyək, kənarda qoyursan, yan gözlə baxırsansa, bu artıq insanın özünün zəifliyidir. Bir işi bacarırsansa, bir işin arxasından getmək bacarığın varsa və bunu artıq özündə hiss eləyirsən ki, mən bu işi sona qədər gedə bilərəm və bunda uğur qazana bilərəm, onda niyə də getməyəsən? Mən bir şey vurgulamaq istəyirəm. 2008-ci ildə ilk dəfə televiziyada işləmişəm, 2008-ci ildə. Mən televiziyaya gedəndə açığı bizim auditoriyada, yəni ailəmizdə, düzdür mənə ailəmin çox böyük dəstəyi olubdur. Həm maddi, həm mənəvi baxımdan. Mən ilk dəfə televiziyaya gedəndə heç ailəmi xəbər olmayıb. Mənə efirdən görüblər. Haradasa 6 il yarım mən efirdə aparıcı kimi işləmişəm. Teleaparıcı kimi. Qardaş kanallardan birində işləmişəm. Uzun müddət bu sahəni, yəni sizlə belə deyək, həmkar kimi bir işim olub. Aparıcılıq sahəsi də maraqlı peşədir. Çox. Maraqlı sahədir. Çünki bilirsiniz necə? İnsanların xarakterini bilmək. Onların, belə deyək, ürəyindən keçənləri hiss eləmək, duymaq. Ona qarşı fikir bildirmək və onun nə deyəcəyini qabaqcadan anlayıb ona həmin sualı vermək aparıcının peşəkarlığından irəli gəlir. Mən uzun müddət təcrübəmdən mən bunu deyirəm. Sadəcə olaraq, belə deyək, müəyyən məsələlər var idi. Ona görə mən bir şey deyəcəm, məni aparıcılıqdan uzaqlandıran yeganə bir səbəb mənim montaj sahəsinə, qrafikaya həvəsimin olmağı oldu. Yəni, mən eyni zamanda öz layihələrimi özüm hazırlayırdım. Həm qrafikasını, həm montajını özüm hazırladığım üçün. Getdikcə artıq məni aparıcılıqdan aldı özünə. Yəni, sırf bu sahədə daha çox özümü gördüm. Yəni ki, daha çox maraqlı gəlir. Daha çox vaxt sərf eləmək düşündüm ki. Həm vaxt sərf eləmək, həm də ki, irəli getmək üçün. Bir şeyə qeyd edeyim ki, aparıcılıq sahəsi gözəl bir sahədir. Bu günümüz üçün gözəl bir sahədir. Çünki zaman keçdikcə, aparıcı olduğun müddətcə sən canlı efirlərdir, deyək ki, müəyyən verilişlərdir. Bunları aparırsan, sadəcə olaraq sima olaraq qalırsan, yaddaşlarda qala bilirsən. Sima olaraq bu, deyək ki, auditoriyanı idarə eləyə bilirsən. Amma keçdik digər arxa işlərə, ki, hansı ki, bizim hal-hazırda gördüyümüz işlər burada qrafika gedir, montaj gedir və digər redakta işləri gedir. Bu sahənin insanları yazdıqları söz, etdikləri iş tarixlə qalır. O, sima olaraq yaddan çıxmaq ola bilər. Yəni, mən aparıcı olmuşam, demişəm. Yəni, ona görə deyirəm. Ola bilər ki, müəyyən müddət keçdikdən sonra həmin insanlar bir az da olsa fikirlərdən uzaqlaşa bilər. Amma tarixlə sənin yazıb yaratdığı. Mənim 17 dənə sənət tipim var. Siz, mən çox üzr istəyirəm, fikrini unutma, Əliyar. Bu daş mənim bostanıma dəydi. Yəni ki, mənə atılan daşı həmişə bilirəm. Özü də, inanın, bax, dayanım bu cür. Arxadan atılan daş da kimdən gəldi, necə gəldi, nə vaxt gəldi, hansı günahıma görə gəldi, keçdi mənim belə yanımdan, onu hiss edirəm. Çünki Əliyarı mən, məsəl üçün, təqdim eləyəndə haradasa vurgulamadım da. İllər bundan əvvəldə aparıcı işləyib, həmkar olmuşuq, indi əməkdaşı, indi o daş elə ata-ata dayanır, daşların ətrafında dayanmışam. Yox, əstəğfurullah. Yəni, siz sima... Sən bilirsən də, yerində mi? Sima olaraq, mən bunu hər zaman qeyd edirəm. Ümumiyyətlə, region televiziyası, region televiziyalar şəbəkəsidir və biz 6 kanal olaraq yayınlanırıq. Bu kanallar içərisində səlistik, bacarıq, istedad, görünüş baxımından öndə olan xanımlardan birisiniz. Bunu tək mən demirəm.
Yəni ümumiyyətlə deyirlər, digər kanalın əməkdaşları da deyirlər. Aparıcı siması olaraq qısa müddətdə belə deyək, hansısa bir vaxt ərzində yaddan çıxmağınız qeyri-mümkündür. Yəni bunu da sizə deyim. Ancaq bu gün olacaq. Olacağına görə tacirə nə dayanmısan, bu gündən sonra keçirsən Əliyarın yanına, qrafikanı öyrənirsən, montajı öyrənirsən, hə? Yox. Siz öyrənməyin. Çünki sizi artıq tamaşaçılar bu sahədə sevib qalıbsınız. Düzdür, biz də efirdə olduğumuz müddətcə bizim öz auditoriyamız var idi, tamaşaçımız var idi. Amma bir xanıma yaraşacaq, mən belə fikirləşirəm, əgər siz bu günləri bu auditoriyanı idarə edə bilirsinizsə, gözəl xanımsız, səsiniz, görünüşünüz, istedadınız buna imkan verirsə, siz öz sahənizdə qalmalısınız. Yəni, siz qalmalısınız. Amma biz bəy olduğumuz üçün müxtəlif sahələrə yönələ bilərik. Yəni, sadəcə olaraq biz həm də ki, müəyyən maddi baxımdan yönələ bilərik. Çünki bizim digər sahələr, bildiyinizə görə, biraz maddi baxımdan daha yüksək. Təbii. Hə, yəni, ona görə o sahələrə... Bəylərin üzərinə biraz... Onlara biraz işimiz ağır olur. Biz o ağırlığa dözürük, amma xanımlar... Məsuliyyətləri də çox olur. Belə deyək, ailəni idarədə, haradasa biraz... Bu kimi şeylər insanı biraz da olsa digər ağır işlərə yönəldir. Yəni, bu sahələrdən biraz uzaqlaşdırır. Amma yenə də mən sadəcə olaraq onu demək istəyirəm ki, fərqi yoxdur. Hansı sahənin sahibi olursan, hansı peşənin sahibi olursan, ol orada mükəmməl ol. Sahəni mükəmməl bilməlisən. Özün özündə, yəni ki, insan öncə məsuliyyətdə olmalısan. Təbii, yəni ki, ən azından mən belə düşünürəm. Mən həmişə içimdə düşünürəm ki, mən mükəmmələm. Niyə görə? Çünki heç kəsən heç vaxt özümü müqayisə eləmirəm. Nə mənada? Yəni, mənim əgər bu işim varsa, mənim bu bir çevrəm varsa, çərçivəm varsa, mən o çərçivə ətrafında mənim üzərimə düşən məsuliyyəti yerinə yetirib və mərkəzdə bir mükəmməl bir insan kimi dayanmalıyam. Ondan sonra artıq o kənardan insanlardan, məsəl üçün, hansı ki, gözəl rəyləri də gördüyün işinə görə almaq onların üzərinə düşür ki, sənə başqa hansı adı verəcəklər. Yetər ki, mən həmişə verilişdə deyirəm ki, insan gərək birinci mən desin, özünü çox istəyəsin. Özünü çox istədikdən sonra artıq ətrafdakı insanlar ona hörmət edəcək, onun əməyini qiymətləndirəcək. Düzdür. Əlbəttə ki, çalışmaq lazımdır, fərqi yoxdur. Hansı peşən sahibi olursan ol, öncə sevdiyin işin sahibi olmalısan, işində istedadını göstərməlisən və ən əsası bazarığını nümayiş elətdirməlisən. Yəni, bu işdə əgər sən özünü peşəkar hiss eləyirsənsə, ruhunda sən o peşəkarlıq varsa, hansısa çətinlik qarşına çıxsa, o çətinliyin öhdəsindən gələcəksin. Yəni, fərqi yoxdur onun hansı. Mən eyni ilə tələbələrimə də bunu aşılayırdım ki, hazır ki, buraxılıb artıq onlar müəyyən, belə deyək, yerlərdə çalışırlar. Səhv edəmləm ki, Əliyarın tələbələri ilə görüntüləri var idi, hə, bizdə. Verin görək bir monitora Əliyarın tələbələrini də görüm. Hə, bizim artıq burada mənim tələbələrimdir. Burada biz ağız boşluğuna, belə deyək, protezlərin hazırlanması işlərini eləyirik. Görürsünüz ki, burada təhsil müəssisəsinin rəhbəridir, Raqib müəllim. Və biz hazırda tələbələrimizlə bərabər dişlərin düzülüşünü, mən belə deyəcəm ki, başa düşəsiniz. Gördüyünüz kimi, hazırda həmin proses gedir. Protezə dişlərin düzülüşü prosesini aparıq biz burada. Və ağızdan ölçü götürmək. Bu kimi işlər artıq mənim belə deyək, ruhumda olan bir işdir, sevdiyim bir işdir, sevdiyim bir peşədir, sevdiyim. Bu artıq tələbələrimin gördüyü işdir, gördüyünüz kimi. Bu onların hazırladığıdır. Doğrudan da çox çətin iş, çox çətin peşədir. Niyə görə? Adicə bir dişin səhv düzülüşü ilə insanın görünüşünü dəyişmək olar, təbəssümünü dəyişmək olar. Əlbəttə ki, bilirsiniz necədir? Yəni, bu sahəni tədris eləmək daha çətindir. Yəni, hazırlanmaq sadəcə olaraq özün hazırlayırsan, müəyyən səhvlərin olanda onu düzəldirsən, hazırlaya bilərsən. Amma ki, bu sahədə ən çox çətinlik tədrisdir, yəni təhsil verməkdir. Çünki o tələbənin səndən nə ala biləcəyini, nə qavraya biləcəyini bilmirsən. Və artıq səhərsi günü o tələbənin səni qani eləyəcək dərəcədə o işi səndən ala bilirsə, hə, sən ona tələbə deyə bilərsən. Şükür Allaha ki, o tələbələrimin sırasında artıq
çalışan tələbələrim də var. Yəni mən sadəcə olaraq belə deyək də, bu sahələrin hər ikisini sevirəm. Həm onu sevirəm, həm bunu sevirəm. O mənim o mənim belə deyək, maraq dairəmdir. O əslində bizim bu işimizə, televiziya işinə daha yaxın olan bir sahədir. O memar dizayn sahəsidir. Memar dizayn sahəsindən artıq hardasa bir 2 il bundan qabaq məşğul oluram. Sırf çertiyoş, belə də evlərin plan alınması, çertiyoşun hazırlanması bu kimi işləri görürdüm. Amma ki, hazırda artıq bunu daha mükəmməl bir vəziyyətə gətirmişəm. 3D formatında layihələrin hazırlanması, evlərin real görüntüsünü, istər interyer, istər eksteryer işlərin hazırlanmasını artıq həyata keçirdirəm. Və bu sahədə də mənə dəstək olan insanlar var. Əlbəttə ki, onlara da təşəkkürümü bildirirəm. Bu iş çox maraqlı bir işdir. Çox gözəl. Əgər neçə yaşın var? Mənim 30. Oo, vermək olmaz. Ailəlisən? Ailəliyəm. Çox gözəl. Yəni ki, biz sən niyə görə soruşdum? Allah saxlasın. Yəni bir də görürsünüz ki, vaxtdan şikayət eləyirik ki, yəni çatdırmırıq. Bax, görürsünüz, 30 yaşında bu gözəl işlərlə məşğul olan bizim gəncimiz var, ailəsi də var. Hər bir şeyi də bir araya gətirməyi bacarır. Ona görə də bugün bizim burada nümunə olasıq böyüklərimiz var və gənclərimiz də var ki, onlardan da nəyisə görüb götürə bilərik. Ay şaxlar, musiqisiz keçəcəyik. Çünki o qədər danışdım ki, musiqiyə yer qalmadı. Çox qısa fasiləmiz var. Fasilədən sonra musiqi ilə keçə bilmərik, musiqi ilə davam eləyərik.
Çox sağ olun. Bu yəqin ki bizim daimi tamaşaçılarımız hiss elədi də nəyə işarədir. Yəni ki tacirə keç mətbəxə. Yəni kokteyl hazırlamaq saatıdır, vaxtıdır. Nə durmusan sonuncu fasilədir. Çox sağ olun. Ancaq bu gün mən o qədər həyəcan keçirdim ki səbəbini deyəcəm. Adətən bizim Rəşid bir yerdə dayanmır. Rəşid yəni qalxanda burada ya nəyisə yıxmalıdır, nəyisə dağıtmalıdır, hərdən aşmalıdır. Bu gün ona elə bir yer seçmisiniz ki, inanırsınız İfa gedəndə mənim fikrim elə Rəşidin yanındadır ki, bu dəqiqə düşəcək. Yəni onu heç vaxt elə yerlərə yaxın qoymayın. Mətləb, sən də ayaq üstə dayanırsan, səndən heç vaxt elə şeylər gözləmirəm də. Tam dursa, bu insan bir yerdə dayanmır. Bayaq həzin mahnı ifa eləyirlər, baxıram Rəşid gülür. Mən həmişə demişəm də, görəsən bu Rəşidi biz necə əsəbləşdirə bilərik? Necə əsəb olanda hansı halda olduğunu bugünə qədər heç kim görməyib. Yəni onu görmək istəyirik, əsəbləşəndə də gülür. Əsəb olanda da eyni cür gülümsüyür. Yəni güləndə də eyni cür gülür. Gülür, biz bu insanı kəşf eləyə bilmirik. Neyniyək? Ona görə də hər zaman deyirik ki, Rəşidin heç bir problemi yoxdur. Hər şey öz qaydasındadır. Ancaq bugün oradan düşsəydi, ləzzət olardı, hə? Düşmədi. Artıq düşəsi də deyil. Yenə bayaq biraz xəbərsiz idi. Haradasa düşə bilərdi. İndi xəbər elədiyimizə görə düşəsi deyil, hə? O dərsindən pis qiymət alan uşaqlar kimi küncə ötürüblər, hə? Bugün səni. Fağır olanda bax belədir. Çünki burada hər kəsin dəyişilməz bir yeri var. Mətləbi az tərpədirik. Biz sən necə? Biraz o tərəf, biraz bu tərəf. Ancaq Rəşid bu da bilsiz nədir? Hara gəldi Rəşid? Orada dayan, Rəşid burada dayan. Niyə? Fağır oldun, bax belə olur. Belə, yadıma saldığınıza görə çox sağ olun. Bir neçə gün idi ki, artıq ifamı da etmirdiniz. İfa lap ürəyimcə oldu. Bu deməkdir ki, ancaq... nə durmusan dur oyna, keç kokteyl hazırlamağa, oynamağa deyil. Kokteylimizin tərkibini deyəcəm siz də özünüz üçün, yəni ki, qarşıdan artıq isti aylar gəlir. Bu kokteyli sərin vəziyyətdə hazırlayırsınız, içirsiniz və gün ərzində enerjili olursunuz. Təbii ki, bizim oruç tutan bütün müsəlmanlarımıza da aiddir ki, səhər oyananda bir istəkən də meyvə tərkibli vitaminli kokteyllər içsəz, o da sizə daha faydalı olacaq. Götürün. Bir ədəd banan, bir ədəd kivi, bir ədəd dondurma, bir istəkan süd. Bunları blender vasitəsilə qarışdırırıq və bizim sərin yay içkimiz, kokteylimiz alınır. Mən indi keçəcəm bizim kokteylimizi hazırlamağa. Həkimdən isə xahiş edəcəm ki, bizim üçün yenə gözəl bir şiir desinmi, oxusunmu? Ancaq bir fikrimiz də, bayaq bizim bir fikrimiz də yarımçıq qalmışdı ki, hansı ki iki sənətin əlaqəsindən danışırdıq, siz bir alimin fikrini demək istəyirdiniz. Mən xanımımıza keçid aldım. İndi istəyirsiniz bir gözəl şeir bizim üçün, bizim tamaşaçılarımız üçün, bizim qonaqlarımız üçün ərmağan eləyin. Mən də keçim kokteylimizi hazırlayıb, sonra isə bu fikirlə davam eləyərik. Seçim sizindir. Ancaq mən deyərdim ki, şeir olsa daha yaxşı olardı. Mən əvvəldən söylədim ki, mən şeir dinləməyi çox sevirəm. Baş üstə deyim. Onun yazardan eşitmək daha maraqlı, daha gözəl olur. Sözümün əvvəlində bir söz dedim ki, insan nə qədər gözü könlü tox olsa da gəncliyə, cavanlığa həmişə həsəd aparır. Bəli. Mən ona görə cavanlara demək istəyirəm ki, bu gəncliyin qədrini bilmək lazımdır. Bunu elə böyük sürətlə keçir ki, bu gənclik, Teymur müəllim də hiss eləmiş olar. O biri ömürlərdə elə haradasa tormuzlanma gedir. Getmək bilmir, o. Ancaq bu gənclik elə sürətlə keçir ki, heç bilmirsən nə təri gəldi, nə təri getdi. Bununla bağlı mən həmişə belə... Yəqin ki, zamanlar məni belə çətin başa düşə gələr. Görəsən, həkim cavanlığında nəyi qaçırıq? Çox şey. Çox maraqlıdır. Çox şey qaçır. Nəyi? Nəsə, ən əsas həkim, aha, maraq darədir. Çox. Əsas nəyi? Çox şey, deyərəm. Deyərsiniz, hə? Hə, deyərsiniz. Şeiri deyin, sonra onu deyərsiniz. Şeirdə deyərəm elə ona. Çünki qoy gənclərimiz onu qaçırmasınlar, o vaxtı dinləsinlər. Deyim də yaxşı. Qoyun elə ondan başlayayım, sonra başqa şeir deyərəm. Həyatın mənası çözülmür lələ. Bir anlıq yuxuymuş, yozulmur lələ. Alın yazısıymış, pozulmur lələ. Məcburam kirmitcə bununla barışım. Sən nə tez gəlmişsən, 60 yaşım. Yaman günü yaxşısından çox uymuş. Çoxu az yalavac, azı tox uymuş. Ömürdən bərk gedən surət yox uymuş. Qocalmısan, deyir dostum, tanışım. Sən nə tez gəlmişsən, 60 yaşım. Doymamışam dərəsindən, dağından. Göz oxşayan baxçasından, bağından. Utanıram. Yaşımın bıçağından, yükümü çəkənmir tərəzim daşım,
sən nə tez gəlmisən, 60 yaşım. İllər qasırğa tək ötür, bilirəm. Yaranan nə vaxtsa itir, bilirəm. Ümid sonda ölür, bitir, bilirəm. Sərgərdən qalıbdı bəlalı başım. Sən nə tez gəlmisən, 60 yaşım. Yazımı, pozumu bəyənməmişəm. Qismətimi tapıb yeyənməmişəm. Çatdırıb sözümü deyənməmişəm. Qoy püskürüm, vulkanlara qarışım. Sən nə tez gəlmisən, 60 yaşım. Uşaqlığım bahardaydı, soğuldu. Cavanlığım qızmar yayda soruldu. Məhəbbətim payız kimi qovruldu. İmkan ver eşqimə yanım alışım. Sən nə tez gəlmisən, 60 yaşım. Fəsillər ötüşüb, qışı qalıbdı. Qurusu kül olub, yaşı qalıbdı. Düşünmə Firdovsin, aşı qalıbdı. Hələ bu dünya ilə çoxdur savaşım. Sən nə tez gəlmisən, 60 yaşım. Gördünüz nələri kirikən? Ancaq sonunda möhür vurdunuz. O itirəcəklərinizə o itirəcəklərinizə elə bir gözəl bir vergül qoydunuz ki, belə davam eləyir. Təsəllidir də, təskini tapsan ki. İtirdiklərimi gördünüz nələr itirmişəm. Ona görə də gənclərə mən böyük tövsiyəm ondan ibarət ki, gəncliyin qədrini bilsinlər. Və onu qoruyub saxlasınlar. Temur mən, yəni yaş sizin üçün o qədər fərq edir. Yox, yaş yox. Nəsə elə bir anlıq, nəsə bir fikrimə bir şey gəldi o. Ha, siz Temur müəllimin yadına nə düşür? Nə düşdü? Deyəsən, dünyanın təkəri dönür. Ötən illərimin yeri görünür. Qaynayan qanımın təpəri sönür. Başımın üstünü duman çan alır. Məndə qocalıram, o da qocalır. Zamanə qəstimə nə bildi etdi, mən kənarda qaldım, yad kama yetdi. Ömrü yelə verdim, puç oldu, getdi, nə bilim sonuna nə qədər qalır. Məndə qocalıram, o da qocalır. Daha dirənmişəm, sizdən nədanım. Ağrıyır, acıyır, sızlayır canım. Mən onun eşqinə təzdənmiyanım. Dalınca baxıram, gözüm qaralır. Mən də qocalıram, o da qocalır. Yəqin peşman olub məni yaradan, onsuz geri qaldım cərgə sıradan, bitirdim harada, tapım haradan, Firdovsi yarpaq dəsi olur saralır. Mən də qocalıram, o da qocalır. Sağ ol, qardaş. Çatdı sizə. Həkim, mən dedim, indi kişiyə təskinlik verəcəksiniz. Yox, bədək Körələndə o cür şeyir oxumurlar. Siz lab, yəni ki, təzdənlə dediniz. Temur mən düz tutdum, eləmi. Düz tutmalı. Çox gözdən tutdum. Siz heç vaxt edin. Bəli, deyin, Temur. Yəni, hər yaşın özünün gözəlliyi var. Ömür o qədər gözəldir ki, yəni, uşaqlıq devri, gənclik devri, eləcə də biraz yetkinlik devri, nəsə, həyat gözəldir. Allah köməyiniz olsun. Sağ olun. Hər yaşın, hər fəslin özünün gözəlliyi var. Mən də könül açan yaza vurğunam. Məclislər bəzəyi, məclislər tacı, kəmana vurğunam, saza vurğunam. Allah köməyiniz olsun. Bir gözəl musiqi ilə yenə inşallah sizləri feyzəb edərik. İnşallah gözəl bir musiqimiz olacaq. Ancaq doğrudan da sonda elə sözlər dediniz ki, əgər Temur müəllimi kövrətdirsə, mənim başım orada qarışmışdı. Bilirsiniz niyə görə? Başım qarışmasaydı, həm də mən o kəslərdən deyiləm ki, qocalığı boynuma alım, özü də bir söz deyim. Dostlarıma, tanışlarıma, mənə yaxın olan insanlara, mənim yaşımı xatırladan insanlar mənim dostum, tanışım deyil. Mənim düşmənlərimdir çünki. Düzdür, doğrudan da gənclik elə bir gözəl andı ki, insan hər zaman onu xatırlayır. Adətən biz həmişə uşaqlarla deyirik ki, mən əsəbləşirəm ki, ötən günlərimi qaytarardılar, gələn günlərimi qurban verərdim. Mən deyirəm, bu hissə yaşayan insan deyiləm. Çünki istəyirəm ki, olanı elə olan kimi yaşayam. Yəni ki, var olsun mənim üçün, belə deyək də. Ancaq doğrudan da elə deyil. Haradasa bir az yaşa dolduqca o gənclik illərini axtarırsan. Haradasa etmədiklərini arzulayırsan. Yəni, elə bir insan olmaz ki, o günlərə qayıdıb deməsin ki, kaş ki. İcazə versin bir şey oxuyun. İcazə verir, əlbəttə. İndi görün ki, ayrı nələr itirmişik. İndi gizlənmirəm, bir kimsə görmür. Nənəm qarğış töküb, dalımca söymür. Kəmərlər açılmır, dirələr döymür. Uşaqlığım, cavanlığım gedibdir. Yaman ağır olub mozanın daşı. Qardaş, quranmıram daha bardaşı, itirmişəm düşüncəni yaddaşı, uşaqlığım, cavanlığım gedibdir.
Qırılıbdır çilingimin ağacı. Hani sevdiyim qız başımın tacı. Ömrümə yazılan şirin nazı, uşaqlığım, cavanlığım gedibdir. Danışmıram şimdi badın copunu, hoppanmıram hoppadanın hopunu. Uduzmuşam topqallağın topunu. Uşaqlığım, cavanlığım gedibdir. Gözündən vurmasam təpəgöz ölmür. Ötən günlərimin yeri görünmür. Atılıb düşsəm də ənzəli dəymir. Uşaqlığım, cavanlığım gedibdir. Simruq quşu, yandırsam da tükünü, qəm zərlərim qoşa verir yekini. Atamıram ələqqanın bökünü. Uşaqlığım, cavanlığım gedibdir. O xatıram, gizlədirəm yayını, verənmirəm kosa keçəl payını. Unutmuşam çərşənbənin sayını. Uşaqlığım, cavanlığım gedibdir. Müçü üçün əritmirəm qurğuşun. Qodu-qoduya toplamıram bir qoşun. Tələsmirəm kəsməsinə yağışın. Uşaqlığım, cavanlığım gedibdir. Daş tapsam da qoyanmıram sapanda. Taqət qalmayıbdı ürəkdə canda. Sarsılıram dönüb geri baxanda. Uşaqlığım, cavanlığım gedibdir. Açılmayır əl babanın simsimi. Dolaşıbdı qırx quldurun tilsimi. Anlamıram işarəni, himcimi. Uşaqlığım, cavanlığım gedibdir. Üzür Firdovsini, üzür bu fikir. İllər qocalığa atını səkir. Kötan nə bilir ki, qayışı nə çəkir. Uşaqlığım, cavanlığım gedibdir. Sağ olun. Çox gözəl. Bilirsiniz necə, bu halları kimlər xatırlaya bilər? Bir, heç yaşamayan insanlar, bir də ən çox yaşayan insanlar. Mən düşünürəm ki, siz yaşadıqlarınızı qələmə almışsınız, bu şeylərin hamısını yaşamışsınız. Ancaq insan gərək yaşad olduqca o uşaqlıq hissi var, o uşaqlıq hissini içərisindən çıxarmasın. Yəni, yaşasın. İnandırım sizi, o hansı ki şeirdə vurguladığınız şeylər var, mən onları nə qədər ki, mənim, məsəl üçün, səhhətim mənə ixtiyar verir, mən onu edəcəm. Qoşuluram özümdən kiçiklərə, o oyunları da oynayıram, hər bir şeyi edirəm. Ona görə də həmişə cavan qalacağım mən, belə deyək. Allah qoyacaq, inşallah. Bu cür həyat arzu eləyirəm ki, ətrafa fikir verməyin, heç kəsə fikir verməyin. O insanlar ki, deyir, yaşına uyğun hərəkət elə, o sizi sevməyən insanlardır. Onlar sizi istəmirlər. Hər zaman içinizdəki o his var, uşaqlıq hissi var, onu qoruyub saxlayın. Uşaqla uşaq kimi olun, böyüklə böyük kimi olun, ağlayanla ağlayın, gülənlə gülün, ancaq həmişə güldürməyi bacarın. Yəni, əgər o güldürməyi bacarırsınızsa, yəni həyat elədir ki, enişli, yoxuşlu, heç kəs deyə bilməz ki, mənim dümdüz bir yolum var. Hər kəsin, yəni ki, problemli bir həyatı var, ancaq gəlin çalışaq ki, onun öhdəsindən gələk, bacaraq, insan kimi insanlara rəftar eləyək və adam kimi adam olaq. Çox sağ olun, təşəkkür edirəm. Doğrudan da çox gözəl bir gün keçirdik, çox gözəl bir veriliş təqdim etdiniz. Ancaq günü gündən mənə elə gəlir ki, biz artıq verilişdə olmuruq. Qonaqlarımızla birgə haradasa o qədər səmimi söhbətlərimiz alınır ki, vaxt necə gəlib gedir, yəni insan onu da hiss eləmir. Vaxtımız mən itmiş deyə bilmərəm, yəni səhv eləyə bilərəm. Yəni ən dəyərləndirdiyim vaxtlardan olur ki, bütün sahələrdən tanışlığım olur, bütün sahələr haqqında oxumasam da, bax burada məlumatım olur və gözəl insanlarla tanışlığım olur ki, haradasa da elə düzdür, buradan gedə bilərəm, ancaq mənim simamı bu cür insanlar yadlarında saxlayırsa, ən azından, yəni onlar bir salam verib tacirə deyəndə, mən özümü hər zaman burada hiss edəcəm. Mən sonda bizə buyur, bu sözü demək istəyirəm. Biz Touch Show-dayıqsa və mən bu fikirlə bitirmək istəyirəm. Hər zaman bir layihə hazırlananda o layihənin auditoriyası böyük olur və layihəni fikirləşirlər, hansısa bir mövzu üzərində həmin layihəni qururlar. Amma burada layihə sizin adınızla qurulubsa, Touch sizin adınızın bir hissəsidir. Və show da sizin özünüzün sevincinizdir, özünüzün simanızdır, gözəlliyinizdir. Yəni, bu veriliş efirdə də olmasa, müəyyən müddətdən sonra efirdən də çıxsa, siz efirdə olmasanız da, bu verilişə imzanı siz atmışsınız. Heç vaxt yaddan çıxmayacaqsınız. Çox sağ olun, təşəkkür eləyirəm bugün üçün və bugünlük bizlik bu qədər. Mən kokteyl hazırladım, reseptini bir də deyəcəm. Çox sakit-sakit bugün hazırladım, çünki şeirə dalmışdım, şeirə qulaq asırdım. Bir ədəd bananı götürdüm, bir ədəd kivi, bir ədəd dondurma, bir istəkan süd əlavə elədik, qarışdırdıq və bizim ləzzətli kokteylimiz alındı. Hər kəsə təşəkkür eləyirik ki, bugün dəyərli vaxtınızı bizə ayırdınız və düşünürük ki, biz də əlimizdən gələn qədər sizin istəkanınızı
istirahətinizi və əyləncənizi təşkil eləyə bildik. İnşallah sabah eyni vaxtda görüşənə qədər bugün hələlik deyib gözəl bir Teymur bəyin ifası ilə verilişimizi bitiririk. Gözlerin aldı məni, kəməndən saldı məni. Getmə, getmə, gəl, gözəl yar. Getmə, getmə, gəl. Amandır qoymayın, yar gözdən saldı məni. Getmə, getmə, gündüz qan ağlayır, qəlbim ölə yuxarıdır, ay bana.